Azərbaycanın xalq artisti Canəli Əkbərova ağır itki verib. Qaynar İnfo'nun əldə etdiyi məlumata görə, sənətçinin qardaşı Əkbərov Fərail Xanəli oğlu faciəvi şəkildə həlak olub. Belə ki, Fərail Əkbərov martın 30-da Rusiyanın Sankt-Peterburq şəhərində avtomobil qəzasına düşərək dünyasını dəyişib. Mərhumun nəşini karantin səbəbindən iki ölkə arasında hava və dəmir yolu nəqliyyatı bağlı olduğu üçün Azərbaycana gətirə bilmirlər.